Bir gün bir balaca uşaq yolda peyğəmbəri görür. Peyğəmbərə bir qab üzüm verir. Peyğəmbər üzümü alıb, hər gilesini yedikcə uşağa təbəssüm edir. Uşaq çox sevinir, peyğəmbərin üzünü güldürür. Həzrət üzümləri yeyib qutarana qədər ta uşaqdan təbəssümünü əskik etmir. Uşaq çox sevinəcək halda evlərinə qaçır. Bunu görən peyğəmbərin səhabələri peyğəmbərdən təəccüblə soruşurlar. Ya peyğəmbər, heç vaxt bizsiz bizə vermədən heç nə yeməzdin axı. Nə səbəb oldu? Bizə təklif etmədən üzümləri tək yedin. Allahın rəsulu cavab verir. Üzümlər turş xarab olmaqda idi. Qoxdum sizə verərəm, yeyərsiz, üzünüzü turşudarsız. Uşağın təbəssümü azalar. O səbəbdən üzümləri hamısını özüm tək yedim. Bu məsəli çəkməkdə məqsədim heç kimin qəlbini qırmaq olmaz. Çalışaq hər zaman hər kəsə nəvazişlə yanaşaq. Allah sizləri qorusun.